Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Erməni silahlıları Azərbaycan ordusunun Şuşa istiqamətində yerləşən mövqelərini atəşə tutub. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Belə ki, noyabrın 22-si saat 22:15-dən noyabrın 23-ü saat 01:15-ədək Ermənistan silahlı qüvvələrinin bölmələri İstisu və Basarkeçər rayonunun Günəşli yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun İstisu və Daşkəsən rayonunun Astaf yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelər müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bundan başqa, noyabrın 22-si saat 15:48-dən 18:20-ədək Rusiya söhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Şuşa şəhəri və Tərtər rayonu istiqamətində yerləşən mövqeləri də fasilələrlə atəşə tutulub. Ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Dövlət Təhlükəsizliyi Xidməti Naxçıvan Muxtar Respublikası Gömrük Komitəsində əməliyyat keçirib. Əməliyyat Naxçıvandakı sərhəd gömrük keçid məntəqələrində aparılıb. Saxlanılan şəxslərin olduğu qeyd olunur. Bildirilir ki, hazırda Naxçıvan Muxtar Respublikasının sərhəd gömrük məntəqələrində istintaq hərəkətləri aparılır. Qeyd edək ki, Dövlət Təhlükəsizliyi Xidmətində Naxçıvan gömrük rəsmilərinin milyonlarla dəyərində qaçaqmalçılıqda iştirakı və büdcə pullarının yeyintisi araşdırılır. Paytaxtda vətən uğrunda döyüşlərdə qəhrəmanlıq göstərən hərbi qulluqçulara verilən orden və medallar, hərbi geyimi, fəqlənmə nişanlarını qanunsuz əldə etməklə görüntü yaradan şəxs polis əməkdaşları tərəfindən saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, döyüşlərdə iştirak etməyən 2-ci qrup Əlil 1986-cı il təvəllüdlü şəxs barəsində qanuna müvafiq tədbirlərin görülməsi təmin edilib. Ondan üzərində daşıdığı orden və medallar, həmçinin hərbi geyim götürülüb. Ağdamda 30 il əvvəl öldürülərək bastırıldığı ehtimal olunan insan sümükləri aşkarlanıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, noyabrın 22-sində daxil olan məlumat əsasında polis, prokurorluq və təhlükəsizlik xidməti əməkdaşlarının iştirakı ilə işğaldan azad edilmiş Ağdam rayonunun Sarıcalı kəndi ərazisində aparılan qazıntılar zamanı oradan insan sümükləri aşkar olunub. Onların 1992-ci ildə öldürülərək bastırılması ehtimal olunur. Sümüklərin kimə aid olmasının müəyyənləşdirilməsi üçün məhkəmə tibbi ekspertizasına təhvil verilib. Türkiyənin İstanbul şəhəri yaxınlığındakı Mərmərə dənizi bölgəsində 5.9 bal gücündə zəlzələ baş verib. Bu barədə ölkənin Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumat yayıb. Bildirilib ki, təkan yerli vaxtla saat 04:08-də, Bakı vaxtı ilə isə 05:08-də qeydə alınıb. Bundan əvvəl maqnitudanın 6.0 olduğu bildirilirdi. Zəlzələnin episentri Düzcə rayonunda, ocağı isə 6.8 km dərinlikdə yerləşib. Zəlzələ nəticəsində bir nəfər həyatını itirib. 50 nəfər isə yaralanıb. Mütəxəssislər yeraltı təkanların təkrarlana biləcəyini istisna etmirlər. Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylu jurnalistlərə açıqlamasında Prezident Rəcəb Tayyib Ərdoğanın mövcud durumu yaxından izlədiyini bildirib. Bəzi yerlərdə elektrik enerjisi kəsilib, amma tədricən bərpa edilir. Gün ərzində bu məsələ həllini tapacaq. Zəlzələdən sonra 70-dən çox aftershocklar qeydə alınıb. Müxtəlif qurumlar, o cümlədən Qızıl Aypara Cəmiyyəti vətəndaşlarımıza kömək edir və dəstək olur. Əraziyə xilas edici cəlb edilib. Zəlzələ bir çox regionda hiss edilib. Düzcə valisi Cevdat Atay bəzi ərazilərdə, o cümlədən Düzcədə və Boluda məktəblərdə tədrisin dayandırıldığını bildirib. Türkiyənin Ailə və Sosial Xidmətlər Naziri Derya Yanıkın sözlərinə görə isə vətəndaşlara dəstək olmaq üçün bölgəyə 10 psixososial qrup göndərilib. Türkiyənin Səhiyyə Naziri Fərhad Koca hadisə ilə bağlı Twitter hesabında məlumat paylaşıb. O, yaralıların müalicəsinin davam etdiyini bildirib. Ermənistanın paytaxtı İrəvan şəhərində 44 günlük müharibədə itkin düşən və həlak olan hərbçilərin yaxınları etiraz aksiyası keçirib. Onlar hakimiyyətdən və beynəlxalq strukturdan əsir, itkin düşmüş oğullarını geri qaytarmağı tələb ediblər. Aksiya iştirakçıları Rusiyanın Ermənistandakı səfirliyinin binasına doğru yürüş edib. Etirazçıların əlində erməni və rus dilində Putin, oğullarımızı qaytar.
Ermənistanla Rusiya arasında qardaşlıq dağılmasın, erməni əsirləri Azərbaycandan qaytarın deyə yazılmış plakatlar olub. Aksiyada iştirak edənlər Rusiyanın Ermənistandakı səfirliyinin binası ilə üzbəüz Zəkiyan küçəsinə bağlayıblar. Ölən əskərin qohumu Arsen Qukasyan jurnalistlərə etirazçıların əsas tələbini təqdim edib. Avropa Parlamenti səs çoxluğu ilə Rusiyanı terroru himayə edən dövlət kimi tanıyıb. Reuters istinadla xəbər verir ki, 494 parlamentari qətnamənin lehinə səs verib. Qəbul edilən sənəd hüquqi qüvvəyə malik deyil və məsləhət xarakteri daşıyır. Qətnamədə bildirilib ki, Rusiya hərbçiləri beynəlxalq hüquq normalarını pozaraq Ukraynada mülki hədəfləri, o cümlədən enerji infrastrukturu, xəstəxanalar, məktəblər və sığınacaqları hədəfə alır. Ukraynanın paytaxtı Kiyevə və daha bir neçə şəhərə raket zərbələri endirilib. Bu barədə Kiyev meri Vitali Kliçko Telegram kanalında məlumat paylaşıb. O, Rusiya ordusunun şəhərin infrastruktur obyektlərinə zərbələr endirdiyini bildirib. Şəhərdə elektrik enerjisinin verilişində ciddi problemlər yaranıb. Kiyevlə yanaşı Lviv şəhəri, Vinnitsa, Xarkov, Nikolayev və Çernigov vilayətlərində də hava həyəcanı elan olunub. İran İnqilab Keşikçiləri Ordusunun zabiti Polkovnik Davud Cəfərinin Suriyanın paytaxtı Dəməşq yaxınlığında öldürüldüyü açıqlanıb. Sepahın İctimaiyyətlə Əlaqələr Şöbəsindən bildirilib ki, sözü gedən Polkovnik çərşənbə axşamı səhər saatlarında Suriyanın paytaxtı Dəməşq yaxınlığında yol kənarına yerləşdirilən bombanın partlaması nəticəsində həlak olub. Polkovnik Cəfərinin Sepahın hava və kosmik qüvvələrinə rəhbərlik etdiyi bildirilib. Polkovnikin Suriyada məsləhətçi kimi xidmət etdiyi müdafiə edən Sepah hadisədə İsraili günahlandırıb və bombanın hadisə yerinə İsrail agentləri tərəfindən qoyulduğunu iddia edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, noyabrın 24-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə duman olacaq, şimal-qərb küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 9-12, gündüz 14-17 dərəcə, Bakıda gecə 10-12, gündüz 14-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 765 mm civə ondan 762 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək. Gecə və səhər saatlarında duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-12, gündüz 15-20 dərəcə, dağlarda gecə 2-7, gündüz 7-12 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidilə hələlik.